Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq, fevralın 15-dən Respublikanın bütün bölgələrində olduğu kimi, Sumqayıt şəhərində də əhalinin pulsuz tibbi profilaktik müayinəsinə başlanılıb. Humanitar aksiya Sumqayıt 3 nömrəli şəhər poliklinikasında da uğurla davam etdirilir. Poliklinikada fəaliyyət göstərən elektrokardioqrama, ultrasəs, rentgen və digər şöbələrdə ixtisaslı həkimlər tərəfindən vətəndaşlar müayinə olunur. Xəstəlik aşkar olunan sakinlər müalicəyə cəlb edilir. Aksiyanın keçirilməsi vətəndaşlar tərəfindən razılıqla qarşılanır. Çox sağ olsun ki, ölkə rəhbərimiz, bizim prezidentimiz İlham Əliyev. Heç bir çətinlik çəkmədən bütün həkimlərdən keçdik. 70-ə yaxın yaşım var. Çox gözəl burada həkimlər qarşıladı, yaxşı baxdılar. Bunun üçün biz ölkəmizin rəhbərliyinə minnətdarıq. Təcrübəli həkim və orta tip personalı aksiyaya cəlb olunub. 65.465 nəfər profilaktik müayinədən keçib. İndiyənə kimi ilkin aşkarladığımız xəstələrin sayı 465 nəfər qospitalizasiya olunubdur. Ultrasəs müayinədən 2145 nəfər keçib, elektrokardioqramadan 3181 nəfər keçib. Laboratoriya müayinəsindən 12170 nəfər keçibdir. Profilaktik müayinələr may ayının 15-nə kimi davam edəcək. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.